70% sağlamlığı yoxdur, dərmanlarla yaşayır. Nə fiziki imkanı yoxdur mənim yoldaşımın, nə də maddi imkanım yoxdur. Kanalımıza müraciət edən Ağstafa rayon sakini Xatirə Mustafayeva bildirir ki, yoldaşı Cəlil Mustafayev Çernobıl əlilidir. 1990-cı ildən itibarən ev növbəsindədir. Əlavə edir ki, 2007-ci ilin dekabrında Ağstafa rayon icra hakimiyyətindən onlara növbələrinin çatdığı və gəlib ev sahibi ola biləcəkləri bildirilsə də, maddi imkanları çatmadığından ailəni 2008-ci ildə yenidən ev növbəsinə götürdüklərini qeyd edir. Mənim yoldaşım Mustafa Evcəlil Məmmədoğlu 2-ci qrup Çernobil əlilidir. 1990-cı ildən Sovet dönemindən mənim yoldaşım ev mənzil növbəsindədir. 2007-ci ilin dekabr ayında mənim yoldaşımın növbəsi çatmışdı. Mənim yoldaşımı Ağstafa rayon icra hakimiyyətindən çağırmışdılar. Mənim yoldaşım getmişdi. Mənim yoldaşımdan istənilən məbləği biz verə bilmədik. Mənim maddi imkanım yoxdur. Ona görə də o evi bizə vermədilər. 2008-ci ildən mənim yoldaşımı yenə də növbəyə aldılar. Növbədə mənim yoldaşım 10-cu yerdədir. Mən dəfələrlə Ağstafa rayon icra hakimiyyətinə müraciət eləmişəm ki, mən imkansızam, mənim imkanım yoxdur. Mən kiraya yaşaya bilmirəm. Mən xahiş edirəm, mənim yoldaşımın Çernobil əlilli olduğuna görə bizə köməklik eləyin, bizi mənzillə təmin olmaq. Mənə deyirlər ki, biz baxmırıq, biz eləmirik köməkliyi. Bu köməkliyi Əmək və Əhalinin Müdafiəsi Nazirliyi eləyir. Siz məktubunuzu xahiş edirik, ora ünvanlayın, siz müraciətinizi ora ünvanlayın. Mən bir belə məktublar ünvanlamışam. Əmək və Əhalinin Müdafiəsi Nazirliyinə də, Sahil Babayevə də. Mənə Əminə Seyidzadə xanımdan məktub ünvanlanıbdır ki, siz növbənizi gözləməlisiniz. Növbənizi gözləməlisiniz siz. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir. O, ev almaq üçün maddi imkanları olmadığından onların mənzillə təmin olunmalarını xahiş edir. Mən buradan xahiş edirəm. Mənim yoldaşımın xəstəliyini nəzərə alaraq, ailədə 5 nəfərəm, çətinliklə dolanıram. Mən buradan hörmətli prezidentim İlham Əliyev cənablarına, vitse prezidentim Mehriban xanım Əliyevaya buradan müraciət edirəm, xahiş edirəm. Mənim yoldaşım Çernobil əlli olduğuna görə onun xəstəliyini nəzərə alıb, bizim evlə, mənzillə təmin olunmaq barəsində bizə köməklik göstərəsiniz.